Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambenin 15:00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadam. Azərbaycan və Ermənistan Respublikaları arasındakı növbəti hərbi qarşıdurma və yaranan vəziyyətlə əlaqədar Gürcüstan Milli Təhlükəsizlik Şurasının iclası keçirildi. İclasda münaqişənin yaratdığı və artıq qurbanlarla nəticələnən ağır vəziyyət müzakirə edildi. Vəziyyətin eskalasiyası isə bölgənin təhlükəsizliyinə kəskin şəkildə mənfi təsir göstərəcək. Biz bir daha ATƏT-in Minsk qrupu həmsədrlərini və beynəlxalq aktorları gücün tətbiq edilməsinin dayandırılması və dialoqun bərpa edilməsi üçün bütün tədbirləri görməyə çağırırıq. Gürcüstanın Azərbaycan, eləcə də Ermənistanla yaxşı qonşuluq münasibətləri var. Bizim vəzifəmiz bu münasibətləri qoruyub saxlamaq və daha da gücləndirməkdir. Gürcüstanda gürcülərlə birgə müxtəlif milliyyətdən olanların, o cümlədən azərbaycanlılar və ermənilərlə dinc şəkildə yaşamasından hər zaman qürur duyurduq. Bu, bizim ümumi nailiyyətimizdir və birlikdə onun qeydinə və qayğısına qalmaq lazımdır. Biz yol verməməliyik ki, Azərbaycanla Ermənistan arasındakı yaranan böhran vəziyyətində ayrı-ayrı destruktiv elementlər Gürcüstan daxilində və xaricində dostluğumuza və tarixi təcrübəmizə kölgə salsınlar. Bütün bunları nəzərə alaraq, Gürcüstan tərəfi vəziyyətin hər hansı bir şəkildə yumuşaldılmazsa töhfə verməyə, hə belə zəruri hallarda dialoq aparmaq məqsədi ilə münaqişənin tərəflərinin, nümayəndələrinin görüşünə Tbilisi də ev sahibliyə etməyə hazır olduğunu bir daha bildirir. Gürcüstan tərəfi uzun illərdir ki, öz beynəlxalq öhdəliklərini yerinə yetirirdi və yerinə yetirir. Bu öhdəliklər arasında qonşu ölkələr, Azərbaycan və Ermənistana qarşı da olan öhdəlikləri də. Gürcüstanın tranzit funksiyası hər iki ölkənin iqtisadiyyatının funksionallığı və inkişafı üçün vacib faktordur. Bu da təbii ki, Gürcüstanın maraqlarına da daxildir. Bugün də Gürcüstanda tranzit rejimində mülki yük daşımaları Azərbaycan və Ermənistanda daxil olmaqla istənilən istiqamətdə maneəsiz və təhlükəsiz şəkildə həyata keçirilir. Daşımaların intensivliyi yüksəkdir və hərbi qarşıdurmanın yenilənməsindən sonra bu göstərici dəyişməyib. Qeyd edilməlidir ki, münaqişənin gərginləşməsindən etibarən Gürcüstan tərəfindən mülki hava daşımaları məqsədləri üçün heç bir məhdudiyyət qoyulmayıb və qoyulmayacaq. Bununla yanaşı Azərbaycan və Ermənistan arasında cari hərbi əməliyyatları səbəbindən Gürcüstan hökuməti eskalasiya başlayan kimi öz ərazilərində quru və hava yolları ilə hər iki ölkə istiqamətində hərbi yük daşımaq üçün icazə verilməsini müvəqqəti dayandırdı. Bu barədə tərəflərə məlumat verilmişdi. Gürcüstan tərəfi hər hansı bir digər beynəlxalq tranzit daşıması ilə əlaqədar olaraq beynəlxalq öhdəliklərini tam yerinə yetirir. Bizim ümumi marağımız hərbi qarşıdurmanın tezliklə başa çatması və bölgədə sülhün qərar olmasıdır. Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Qriqol Liluaşvili növbəti hərbi qarşıdurmaya və Azərbaycan və Ermənistan Respublikaları arasındakı mövcud vəziyyətə əks səda verir. Bildiyiniz kimi, Gürcüstan Milli Təhlükəsizlik Şurasının iclası keçirildi. İclasda Azərbaycan-Ermənistan arasındakı inkişaf edən proseslər və bölgədə yaranan gərgin vəziyyəti müzakirə etdik. Həmçinin təhlükəsizlik istiqamətinə özünü biruzə verən hadisələrin inkişafının mümkün ssenarilərini və risklərini müzakirə etdik. Sosial mediada yayılan dezinformasiyalara cavab vermək istəyirəm. Sanki Suriyada davam edən, hərbi əməliyyatlarda iştirak edən qeyri-rəsmi silahlı birləşmələr Türkiyə ərazisindən Azərbaycana, Gürcüstan ərazisindən keçərək hərəkət edirlər. Vurğulamaq istəyirəm ki, hərbiçilərin hərəkəti ilə bağlı məlumat əsassızdır. Bu yalandır və Gürcüstanda və ümumiyyətlə bölgədə vəziyyəti eskalasiya etmək və gərginləşdirmə məqsədini daşıyır. Dövlət Təhlükəsizlik Xidməti Azərbaycan və Ermənistan müvafiq qurumları ilə aktiv kommunikasiyaya davam edir. Təhlükəsizlik məsələləri ilə bağlı bütün qərarlar bölgədə mövcud vəziyyət və cari proseslərin tənzimlənməsinin ən yaxşı maraqlarını nəzərə alaraq veriləcək. Gürcüstan dövlətinin təhlükəsizliyinə və həmçinin regionda mövcud stabilliyə təhlükə yarada biləcək. İstənilən aktivliyə qarşı qanunla müəyyən olunmuş tədbirlər həyata keçiriləcək. Gürcüstan Prezidenti Azərbaycan və Ermənistan hökumətlərini dialoqa başlamağa və atəşkəsə çağırır. O, bu haqda bəyanat verdi. Gürcüstan Prezidenti olaraq və eyni zamanda bütün Gürcüstan cəmiyyəti adından qonşu və dost ölkələrimizin arasındakı münaqişədə qurban olan şəxslərə görə dərin kədərimizi ifadə etmək istəyirəm. Qonşu və dost ölkələrimizin prezidentlərinə və səlahiyyətli şəxslərinə müraciət etmək istəyirəm. Aralarındakı dialoq ən qısa zamanda bərpa olunsun.
Mən onları vəziyyətin deeskalasiyası və atəşkəsə çağırmaq istəyirəm. Bu, hər üç ölkənin dünyaya sabitlik, sülh və böyük iqtisadi rol gətirmək üçün əsas ümumi maraqlarıdır. Bu, bizim ümumi nailiyyətimizdir və birlikdə qayğı göstərməyimiz lazım olan şeydir. Buna münaqişə baxımından xüsusi cavabdehlik daşıyan Minsk qrupuna və həm sədrlərinə də həmçinin müraciət etmək istəyirəm. Bir daha təkrar etmək istərdim ki, Tbilisinin hər hansı danışıqlarının aparıla biləcəyi bir yer olması hazırıq. Tərəflər üçün arzu olunan hər şeyə hazırıq. Həmçinin Avropa İttifaqına müraciət etmək istərdim. Bu bölgədəki hər üç ölkə şərq tərəfdaşlığı ölkələridir. Əgər bu bir şey deməkdirsə, qonşuluq bir məna daşıyırsa ki, mən stabilliyim böyük məna daşıdığına əminəm. Bu bölgədəki sabitlik sülh Avropa İttifaqının maraqlarına cavab verir. O, öz qüvvələrini sülh və vəziyyəti deeskalasiya etmək üçün istifadə etməlidir. Bir daha təkrarlamaq istəyirəm ki, bu, hər üç ölkənin və vətəndaşlarımızın ortaq məqsədidir. Hər üç ölkənin vətəndaşları üçün sülh və sabitlikdən daha qiymətli bir şey yoxdur. Gürcüstanın Xarici İşlər Naziri David Zalqalyanın sözlərinə görə Azərbaycan və Ermənistan arasında davam edən hərbi əməliyyatlar səbəbindən Gürcüstan hökuməti eskalasiya başlayan kimi əhəmiyyətli təsirli addımlar atdı. Azərbaycan və Ermənistan arasında baş vermiş növbəti hərbi qarşıdurma nəticəsində olduqca ağır vəziyyət yaranıb. Təəssüflər olsun ki, döyüş əməliyyatları səbəbiylə dialoqu bərpa etmək mümkün olmur. Hər birimiz yaxşı anlayırıq ki, hadisələrin sonrakı eskalasiyası bütün regionun təhlükəsizliyinə mənfi təsir göstərəcək. Bir daha beynəlxalq dostluğa, Minsk qrupunun həmsədrlərinə və beynəlxalq aktorlara müraciət edirik ki, öz imkanlarına maksimal şəkildə istifadə etsinlər və deeskalasiya istiqamətində konkret addımlar atılsın. Biz keçmişdə, indi və gələcəkdə də yaxşı qonşuluq əlaqələrindən irəli gələrək hərəkət etmişik və edəcəyik. Gürcüstan qonşularımıza, həmçinin beynəlxalq aləmə yönəlik öhdəliklərinə sadiq olub və indi də sadiqdir. Azərbaycan və Ermənistan arasında gedən hərbi əməliyyatlar səbəbiylə Gürcüstan hökuməti eskalasiyanın başlaması anından etibarən mühüm addımlar atdı. Bu istiqamətdəki mühüm addımlardan biri öz ərazisindən hər iki ölkə istiqamətinə quru və hava marşrutları ilə hərbi yüklərin daşınmasına icazənin verilməsinin müvəqqəti dayandırılmasıdır. Bu barədə tərəfdaşlarımız məlumatlandırılmışdırlar. Biz daim onlarla əlaqədəyik və Gürcüstan hökuməti tərəfindən atılan bütün addımlarla bağlı onlar məlumatlandırıldılar. İstənilən digər beynəlxalq tranzit yük daşımalarına gəlincə isə Gürcü tərəfi beynəlxalq öhdəliklərini tam yerinə yetirir və gələcəkdə də bu öhdəliklərə sadiq qalacaq. Gürcüstanın İqtisadiyyat və Davamlı İnkişaf Naziri Natiya Turnav Azərbaycan və Ermənistan Respublikaları arasındakı mövcud hərbi qarşıdurmanı və mövcud vəziyyəti şərh etdi. Gürcüstan regionumuzda çox mühüm tranzit funksiyası daşıyır. Bu, bütünlüklə regional iqtisadiyyatın inkişafı üçün və əlbəttə ki, qonşu dövlətlərin, Azərbaycan və Ermənistanın iqtisadiyyatlarının tam şəkildə funksionallığı üçün çox vacib faktordur. Bu baxımdan demək istəyirəm ki, mülki təyinatlı tranzit yüklərin həm Azərbaycana, həm də Ermənistana daşınması fasiləsiz və maniyyəsiz şəkildə həyata keçirilir. Bunu statistikada göstərir. Mülki təyinatlı yüklərlə dolu olan avtomobillərin sərhəti keçməsi göstəricilərinə nəzər salsaq, görərik ki, münaqişənin yenilənməsindən etibarən bu göstəricilər dəyişməyib. Hər gün təxminən 750-dən 800-ədək yük avtomobili mülki təyinatlı yüklə Gürcüstan-Azərbaycan və Gürcüstan-Ermənistan sərhəddini keçir. Daha artıq Ermənistanın mülki yüklərinin daha təhlükəsiz və düzgün şəkildə daşınması üçün Ninocminda Bavra gömrük məntəqəsi fəaliyyətə keçirdi. Bu məntəqə yüklərin Ermənistan istiqamətində və əks istiqamətdə Ermənistandan çıxan tranzit yüklərinin daşınmasına yüksək intensivliklə xidmət göstərir. İntensivlik və sərhəddin keçilməsi olduqca yüksəkdir. Bu baxımdan hər hansı bir maneçilik yaranmır və yaranmayacaq da. Həmçinin əlavə etmək istəyirəm ki, hava yolu ilə də mülki yüklərin daşınması fasiləsi şəkildə aparılır. Münaqişənin bərpa olmasından bəri bu istiqamətdə heç bir məhdudiyyət tətbiq etməmişik və etmək planlaşdırmırıq. Ümid edirik ki, regionda sülh tezliklə bərpa ediləcək və bu bizim üçün həyati önəm daşıyır.
tanınmamış Dağlıq Qarabağ nümayəndələrinin bəyanatı ilə Azərbaycanın Gəncə hərbi havalimanı məhv edilib. Gəncənin hərbi havalimanı məhv edilib deyə Dağlıq Qarabağın prezidentinin mətbuat katibi bəyan edir. Dağlıq Qarabağın prezidenti isə Azərbaycan vətəndaşlarını hərbi obyektlərin yerləşdiyi şəhərləri tərk etməyə çağırır. Gəncə istiqamətinə Qarabağ tərəfindən atəşin açılması faktını ölkənin Təhlükəsizlik Nazirliyinə əsaslanaraq Azərbaycanın İctimai Yayımçısı da təsdiqləyir. Ermənistan Təhlükəsizlik Nazirliyinin məlumatına əsasən 3 oktyabr tarixində Azərbaycan ordusu 450-yə yaxın əskər, 100-dən çox zirehli texnika, 10 pilotsuz təyyarə və 1 vertolyot itirdi. Azərbaycan prezidenti Ermənistan tərəfinin idarə olunan daha 7 kəndin azad olması barədə məlumat yayır. Bununla Azərbaycan Təhlükəsizlik Naziri faktları əks etdirən video kadrlarda yayır. Buna qədər İlham Əliyev bəyan etdi ki, Azərbaycan ordusu qüvvələrin ayrılması xətti yaxınlığında yerləşən Madagiz kəndində Azərbaycan bayrağını astı. Ermənistan tərəfi Azərbaycanın azad etdiyi kəndlərlə bağlı rəsmi bəyanat verməyib. Ermənistanın Gürcüstandakı səfirliyi bildirir ki, Gürcüstandan Azərbaycana silah tədarükü ilə bağlı sosial şəbəkələrdə dezinformasiya yayılır. Borcomidə hərbi texnikanın güya Azərbaycana doğru hərəkət etdiyi ilə bağlı internetdə yayılan video reallığı əks etdirmir. Video materialda göstərilən hərbi texnika Gürcüstan silahlı qüvvələrinə məxsusdur. Hərbi texnikanın hərəkəti Gürcüstanın təhlükəsizlik məsələləri ilə əlaqədardır. Səfirlik sizi çaxnaşmaya və arzu olunmaz nəticələrə səbəb olmamaq üçün hər hansı bir məlumatı yaymaqdan əvvəl onu yoxlamağa çağırır deyə bəyanatda qeyd olunub. Koronavirusun yayılmasından bu günə ölkədə yoluxma hallarının ən yüksək göstəricisi qeyd alınır. COVID-19 diaqnozu son 24 saatdə 500-dən çox şəxsə təsdiqləndi. Yeni göstəricilərlə daha 554 nəfər virusa yoluxub, onların böyük hissəsi Acar ilə əlaqədardır. 65-i isə Tbilisi ilə. Dünən ilə müqayisədə yoluxanların sayı İmeritidə də artıb. Virus burada bir gündə 63 nəfər də təsdiqləndi. Milli Hərəkat fəalı Arif Yusubov hüquq mühafizəçilərə təslim oldu. Bolinsiya polis şöbəsinə vəkili və Milli Hərəkatın liderlərindən biri Dimitri Şaşkin ilə bərabər gəldi. Bir neçə saat bundan əvvəl Naxiduriya Arif Yusubovu saxlamaq məqsədi ilə gələn hüquq mühafizəçilərə müqavimət göstərmişdi və onlarla bərabər gəlməmişdi. Dimitri Şaşkin bəyan edir ki, onlar hüquqi yolla mübarizəyə davam edəcəklər. Qeyd olunan faktla əlaqədar bəyanatı Daxili İşlər Nazirliyi yayır. İdarənin məlumatına görə hüquq mühafizəçilər iki və ya da daha çox şəxsə qarşı tətbiq olunan qrup şəklində zorakılıq faktı üzrə hakim tərəfindən verilən saxlama qərarı əsasında Milli Hərəkatın fəalının yaşayış ünvanına gəldilər. Hakim qərarı əsasında Gürcü Arzusunun iki fəalına qarşı tətbiq olunan zorakılıq faktı dayanır. Yerə gələn polisə qarşı Yusubovun ailəsi və yerli sakinlər müqavimət göstərdilər və onu saxlamaq mümkün olmadı. Baş vermişlə əlaqədar istintaq davam edir. Bu, sizə bugünlük çatdıracağım son xəbərdir. Sizinlə sabaha dək sağollaşıram. Sağ olun, salamat qalın. Ilin 30 oktyabr tarixində keçiriləcək Gürcüstan parlament seçkilərində əlil arabasından istifadə edən seçicilərin müvafiq majoritar seçki idarəsi arasındakı istənilən adaptasiya olunmuş seçki məntəqəsində iştirak etmək imkanı var. Bunun üçün seçici 25 oktyabra qədər müvafiq dairə və ya məntəqə seçki komissiyasına müraciət etməlidir. Adaptasiya olunmuş seçki məntəqələri haqqında məlumat üçün MSK-nın web saytına baxın. Əlavə məlumat üçün bizimlə əlaqə saxlayın. Sənin seçimin qanundur. MSK.